Zeynep hansız kimi gözləyir? Acımalı. Bizim Noruz kəndi tədbirimiz 2018-ci dolu axırıncı dəfə. Rəhmə. Ay olma, ay olma. Mən hər gün gəlirəm qızqalasın. Sonra bir gün gəlmədilər, gidirəm bulvara, qaçıram, qaçıram. Gəlirəm yenə qızqalasının qabağına, görürəm heç kəs yoxdur. Yenə gidirəm, qaçıram, qaçıram. Gəlirəm, qışlıydı saç. Gəldim bu duruşma. Vot qızqalasından əsir duruşma. Ona görə də onu yapar, mənə çatır. Hə. Ana bunu da gətirdim. Abi elə bilirdik, o gün xəstədir. İki ay xəstəxanada yatacaq, gəlməyəcək. Oldu! Cənnət xanım, Kalk da gibi yavaş. Ay abla, sen niye Rusça danışasın? Efendim, Rusya'dan kurtarmışam, daha mı beğenem? Ay abla! Ay canım, ay! Dilim dönmeyin. Kalk yavrum, kalk yavrum. Kalk yavrum. Dadam, bir otelin geldi. Yine de kendimi yırtıp gelmeyeceğim. Qala bilməzdi, yata bilməzdi, bax mənim tədbirim var. Biz bolinin 880-i hazırlamalıyım. Što za bezobrazija, izabi! Gör, nə yaxşı deyir, ben izabi. Bir dəqiqə, bir incə